Kiyevdə 19 yaşlı qızı zorlamaqda şübhəli bilinən 2 Azərbaycan vətəndaşı saxlanılıb. Ukrayna mediasının məlumatına görə onlar 1985-ci il təvəllüdlü İbrahimov İlqar və 1978-ci il təvəllüdlü Məlikzadə Təvəkküldür. Ukrayna vətəndaşının iddialarına görə 19 yaşlı qız İlqarla Təvəkkülün avtomobilini taksi ilə səhv salaraq ona əyləşib. Lakin daha sonra şübhəlilər onu yaşadıkları Belqorodka kəndinə apararaq təcavüz ediblər. Polis tərəfindən saxlanılan İlqar İbrahimovla Təvəkkül Məlikzadənin günahı sübuta yetirilərsə, hər birini 7 ildən 12 ilədək həbs gözləyir.